Elhamdülillah Rabbil Alemin, Esselatu Vesselam ala Khatemi Enbiya Ebil Qasimi Muhammed. Ve ala vesiyyih Aliyyin Emirül Müminin ve ala Fatımete Seyyidet Nisa al-Alemin ve al-Hasani ve al-Hüseyin ve Ali ibn-i Hüseyin ve Muhammed ibn-i Ali ve Cafer ibn-i Muhammed ve Musa ibn-i Cafer ve Ali ibn-i Musa Rıza ve Muhammed ibn-i Ali ve Ali ibn-i Muhammed ve al-Hasani ibn-i Ali ve al-Hüccetil Gâimil Muntazaril Mehdi Salavatullahi ve Selamuhu Aleyhim Ecmain. Özümü tamamen azizlerin hamını Allah'ın təqvasına dəvət edirəm. Əgər biz fərəc istəyirik, necat istəyirik, bu da təqvadadır ki, insanın fərəci, necati, qurtuluşu ilahi təqvadadır. Bu günləri cümə namazı bərpa olunub, cümə namazı qılırıq. Cümə namazının əsaslı məsələsi bundan asılıdır. Təqvadan ki, biz insanları təqvaya dəvət eləməliyik. Özümüzü və insanları, birinci özümüzü, sonra insanların hamısını təqvaya dəvət. Günün ki, fəziləti böyükdür, ona görə biraz söhbət. Yorulmursunuz ki, söz böyük olanda, hər cümə belə olmur. Azıb bu günlər, dedim sizə, bu günlər həm Xızır Nəbinin anadan olan günüdür, həm Peyğəmbərin valideynlərin evlənən günüdür. Bugünkü mövzu böyük. Həm də sabah xanım Zəhranın hər gün, hər cümə bu cür olmur ki, onun haqqında bizim məlumatımız nə qədər çox olsa, o qədər ibadətimizin kamil olmayına xidmət edir. Xanım Zəhranın haqqında Quranda misallar çəkdiyi rəmzlərdən, işarələrdən, ayələrdən, surələrdən, amma müqəddəs Quran-ı Kərimdə iki dənə surə bütövlüklə onların haqqındadır, bütövlük. Birinci Kövsər surəsidir. İnna əteyna kəl Kövsər xanım Zəhraya aiddir. Barəsindədir. İkinci də hansı surədir? İnsan surəsi. Biz ona hər ətadır. İnsan surəsi də xüsusilə Ələleyhissalam Fatimə, Həsən və Hüseynin barəsində nazil olur. İnsan surəsi. Quranda bir neçə surə var ki, Allah Teala o surələrdə cənnətin neymətlərindən danışır. Geniş şəkildə sayırları. Məsələn, Vaqiyə surəsində, Nəbəə surəsində ki, geniş cənnət neymətlərindən söhbət salır və bizim yadımıza salır. Harada Allah Teala cənnət neymətlərindən geniş danışırsa, orada hurilərin adını çəkir. Hurilərin adını çəkir. Quranda yeganə bir surə ki var, insan surəsidir. Geniş şəkildə bütün cənnətin neymətləri orada da nəql olunur, deyilir. Amma insan surəsində hurilərin adı yoxdur. Bir dənə hurilərin adı yoxdur. Niyə görə yoxdur? Səbəbi nədir? Soruşdular üləmalardan. Dedi ki, ona görə xanım Fatimə-i Zəhradan ki, burada söhbət gedir insan. Allah rəva bilmir ki, hurinin adını çəksin orada. Hurilərdən düşdürdü xanım Zəhra. Onun əlaməti budur. İclaləli Fatimə əleyhə səlam. Həzrət Zəhra Allahın nurundandır. Həzrət Zəhra Allahın nurundandır. Onu da bir qısa şəkildə sizə qeyd edəcəm. Amma bir dənə misal çəkim sizin üçün mərhum şeyx Mərəşidən, böyük alim idi. Mərəşi İhqaqul Həq kitabında bunu yazıbdır. Peyğəmbərin xanımlarından biri deyirdi ki, Künna nəxitu ələ nuri Fatimə. Fatimənin nuri işığından. Peyğəmbərin qadınlarından biri deyirdi ki, biz gecələr tikişki tikirdik, Fatimənin üzünün nurunda tikişi tikirdik. Nuranıydı. Kunna nəğzəl ələ nuru Fatimə. Biz yun əylərdik gecələr bu xanım deyir. Fatimənin üzünün nurunda, onun ışığı ilə. Bizim gecə çırağımız olmazdı. Fatimə-i Zəhra əleyhəsəlamın üzünün nurundan, ışığından iğnəni saxlayardı. Hətta Şeyx Səduq böyük alim olur. İləri Şərayə kitabında yazır. İmam Sadiqdən ki, soruşdular, niyə Fatimə-i Zəhraya Zəhra adını qoyublar, Zəhra deyirlər. Ağa buyurdu, çünki xanım Fatimə namaza duranda bütün Mədinənin evlərinə nur daxil olurdu. Gündə üç dəfə, səhər, günorta, axşam Mədinə nura qərq olurdu. O qədər nur.
Ona görə ona Zəhra deyirlər. Həzrət Əli Əleyhisselam iki dənə kitab yazıb. O kitabın birincisi, əgər Peyğəmbər deyirdi, o yazırdı. 23 il içində. Peyğəmbər deyirdi, o yazırdı. Həzrət Əli. Əli Əleyhisselam 23 ildə gör nə qədər yazı yazıbdır Peyğəmbər deyənləri. İkinci də Peyğəmbər dünyadan gedəndən sonra Həzrəti Zəhra diyana bilmədi. Bihal oldu, bitab oldu. Allah Cəbrail'i göndərdi ona təsəlli verməyə. Dərəcəyə bax. Allah mələk Cəbrail'i göndərdi ona təsəlli verməyə. Get Zəhra'ya başsağlığı ver. Bu heç kimə qismət deyil. Başsağlığı ver. Nə ilə başsağlığı verin? Qeybi xəbər, onların gəlindində mənəvi ilə hədiyyələri. Qeybi xəbərlərlə. Qeybi deməklə Həzrət Zəhraya, qeyri bilə Allah Peyğəmbər imam, gör dərəcəsinə bax. Zəhra, necə Peyğəmbər qələm əlinə almayıb, yazmayıb, Peyğəmbər imla eləyirdi, Həzrət Əli yazırdı, Zəhra da əlinə qələm almayıb. O ki, Cəbrail, biri sözdə xanım Zəhranın bir adı mühəddisədir, mələklə danışan, mələklə. Kim danışa olar? Mələk ona deyirdi, o da Həzrət Əliyə deyirdi, mələk deyən Əli yazırdı. Həzrət Əli həm Peyğəmbərin dediklərini yazıb, həm də Fatimənin dediklərini yazıb. Fatimənin dediklərini Cəbrail ona deyirdi. Atası kimi o da qələm almadı əllə. Bunları yazdı. Ona görə iki dənə kitab əmrə gəldi. İki dənə kitab. Onlardan biri Əlinin kitabı da adı. İkinci də Müshəfi Fatimə. Fatimənin kitabıdır. Cəbrail təkcə Peyğəmbər öləndən sonra gəlmirdi onun ilə danışmağa. Hələ Peyğəmbərin zamanı. Peyğəmbərin zamanında da Cəbrail gəlirdi, Peyğəmbərlə danışırdı, sonra deyirdi ki, salamım var Fatimə, Zəhranı çağır. Həm mənim salamımı deyin ona, Peyğəmbər Zəhranı çağır. Həm də Allah mənə söz tapşırıb, deyim ona sözüm var, gör şərafıdır. Peyğəmbər Fatimə Zəhranı çağırırdı, deyir, Cəbrail gəlib, sənə salamı var canım. Xanım deyərdir, başını sağlar. Deyirdi ki, Cəbrailin sənə sözü var, Allah göndərir bu sözü. Ha, buyur, Cəbrailə burada buyurdu ki, dedi, Allah Teala mənə buyurdu ki, nazil ol gündən Peyğəmbərə çatdır bunları, bunları, salamı çatdır Zəhraya. Həzrət Zəhra deyir, məndən bir şey istəsin. Nə istəyir məndən? Allahdan istəsin. Məlikin də fikir var. Nə istəyir məndən istəsin? Nə istədi Zəhra? Bilirsiniz, başını sağdan aşağı. Sonra başını qaldırdı. Dedi ki, Allahın özünü istəyirəm. Mən Allahı istəyirəm, özünü istəyirəm. Nə qədər Allaha bağlı olur. Elə bir xanımdır ki, elmidə, ibadətdə, şücaətdə, iffətdə, ismətdə, mədəni. İndi fikir ver. Həzrət Əli, Peyğəmbər çağırır Həzrət Əlini. İşim var sənə. Həzrət Əli gəlir gecə. Gəlir Peyğəmbərin yanına. Otururlar, səhərə izə söhbət edirlər Peyğəmbərlə. Səhər sübh namazı olur. Sübh namazını qırıl. Fikir var. Sübh namazını qırıldı. Sübh namazından sonra Həzrət Əli gəlir övə. Səhərə izə xanım Zəhra Bülük Peyğəmbərin yanında olur. Ayrı söhbətləri var, ikilikdədir söhbətləri. Söhbət də olub, səhərə icən. Ona görə də gəlib çatandan sonra Həzrət Əli girir çəyir, o xanım Zəhra onu gözləyir. Salam verir, hələ oturmayıb, hələ çəyiri girib ayaqda. Həzrət Zəhra nə deyir Həzrət Əliyə? Deyir ki, ya Əli, istəyirsən səhərə icən atamla bir yerdə olmasan, istəyirsən deyim ki, siz nə söhbət eləmişsiniz? Söhbətlər. Maraqlıdır, bunların yanında olmayıb. Deyir ki, Həzrət Əli ayaq üstədə oturmayıb çəhərib, ayaq üstədə yanıb. Deyir ki, Zəhra ona ki, birinci atam danışdı, çünki bilirəm ki, sən atamla bir yerdə olanda həmişə söhbəti sən danışmazsan. Atam danışar, sonra sən atamdan sonra danışar. Dedi, düzdür. Atam deyir ki, axşamdan düz gecənin yarısı nə edəcəm? Dünya yaranmandan bugünkü günəcən.
olan bütün əhvalatlardan danışdı. Dedi, düzdür. Gecə yarıda sözü verdi sənə. Sən də gecə yarıdan ta sübh namazına qədər. Bu gündən qiyamət edəcən nə olacaq? Onları danışdın atamız. Qiyamət edəcən. Düzdür. Ya Əli, istəyirsən qiyamətdən sonra uyana nələr olacaq? Bu dağı mən danışım. Həzrət Əli diyanmışdı belə. Yaxşı da, Zəhra bu sözləri diyanda heyrət elədi. Heyrət elədi, bu dərəcəni gördü. Əlini qoydu sinəsinə, qeytdi dala, daldalı. Yəni, çevirmədi arxasını. Bələ Əli sinəsində arxası bələ. Görmüşsünüz də, Kərbəlada, hərəmlərdən çıxandı, arxası da gedər sana. O Əlidən qalıb, o hərəkət. İmamın, Peyğəmbərin, o ən müqəddəs insanlara arxa çevirməzlər. Ucur qeytdi dala, oturmadı bu düz Peyğəmbərin yanına gəldi. Hələ ki girdi, Peyğəmbər gördü ki, tezə ayrıldı bundan. Heç evə çatıb oturmayıb. Peyğəmbər bilir nə üçün qeydi. Dedi ki, Həzrət Peyğəmbər ki, ya Əli, Fatıməyə heyrət eləmişsən, təəccüb eləmişsən. Fatımə min nur vahiddir. Fatımə bizim nurumuzdandır. Ucur olacaq Fatımə ki, bizim nurumuzdandır. Allahın nurundandır yəni Fatımə. O cür də olacaq. Hər adam Fatıməni dərk edə bilməz. Var, əhl-i sünnət alimi olub, daxtarıram, gəldirəm, əziz gün olduğunu görə, Fatıməyə Zəhradan söhbət getdiyini adam hər şeyi unudur. Vaxtı da, saatı da. Qutarıram bu hədislə. Bu hədis Qunduzi, əhl-i sünnət aliminin Yenabi Ölməvəddə kitabındadır. Çox da maraqlıdır, hamısı maraqlı olan yazır. Özü də şiyyə alimidir, əhl-i sünnət alimidir. Yazır ki, Peyğəmbər bir gün üzünü tutdu xanım Fatıməyə Zəhraya, kızın evdə. Dedi, ya Fatımə, minna xeyrul ənbiya və huvə əbuk. Fatıməyə Peyğəmbər dedi. Ne dedi? Dedi ki, ey Fatımə, İslam'a, müsəlmanlara aid olan bir dənə dəyər yoxdur ki, o səninlə bağlı olmasın. Bütün dəyərlərdə sənə aid sözlər vardır, səninlə bağlı. Peyğəmbərlərin ən alisi bizdəndir. Ən üstünü, yəni ən böyükü bizdən Peyğəmbərdir. O sənin atondur. Yəni, ahirə zaman Peyğəmbərdir. Sənin atondur. Bundan böyük fəzilət yoxdur. Gir ver. Və minna xeyril avsiya və huvə bəluk. Vəsiklərin ən alisi bizdəndir. O da sənin sahibin də ərindir. İmam Əli. Sənin ərinsən. Və minna seyyidə şəbabi əhlil cənnə əl-Həsəni vəl-Hüseyn və huvə ibnak. Bəh, bəh, bəh. Behiş cavanlarının ağaları bizdəndir. Onlar iki nəfərdir. Biri Həsəndir və Hüseyndir. Onlar da sənin balalarındır. Fikir bəhər. Gör nedir? Əvvəl dedi ki, Peyğəmbərlərin ən adısı ki, Xatəm-ül Ənbiyadır, o sənin atondur, yəni mənəm Peyğəmbər. Vəsiklərin seyyidir vəsiyin, vəsiklərin ağası İmam Əlidir, Hüseyin ərindir. Behiştin cavanların ağası iki nəfərdir, Həsən Hüseyin, o da sənin balalarındır. Bunu bizim üçün alimlərimiz sadələşdirib, təhli gözəl ki, hamımızın yadında qalsın. Allah yanında üç dənə məqam var, belədir, həmin bu hədisdəndir. Üç dənə məqam var. Birinci nübuvvətdir, Peyğəmbərliyi məqamı. İkincisi vilayətdir, mövlalıqdır. Mən kuntu mola və hər zahir, əliyyum mola. Üçüncü imamət. Bu üç dənə məqamdan üstün məqam yoxdur. Peyğəmbərlik, mövlalıq, vilayət, imamət. Qadının da üç dənə məqamı var böyük. Qızdıq, dövrü, fikir versən. Həyat yoldaşı olmaq dövrü, bir də analıq dövrü. Yəni, xanım Zəhra demək istəyir bu hədisdə əhl-i sünnət aliminin çıxarış budur. Demək istəyir ki, sən nübuvvətin qızısan. Çünki nübuvvətdən yüksək məqam, ali məqam yoxdur. Allah yanında dünyada Peyğəmbərin. Sən nübuvvətin qızısan. Sən vilayətin, Mövlanın həyat yoldaşısan. İmam Əliyinin, Mövla odur. Sən imamətin anasısan. Həsən Əlisənin anasısan. Bəs qızlıqda, həyat yoldaşlıqda
analıqda sənə çatan olmaz. Hamısı, hər hamısını üstünsən. Gör nə qədər dərəcəsi, həmin bu sözü. İndi ardıcaq, Peyğəmbər gör nə deyir. Buyurur ki, və minna xeyr-i şühəda, bəh, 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 və huvə Həmzə, əmmu əbik. Şehidlərin ən üstünə Həmzə-i Seyyid-i Şəhəda deyərlər, şehidlərin ağasıdır. Ən üstünə Həmzədir. Bu da sənin atavun əmsidir, Peyğəmbərin əmsidir Həmzə. Həzrət Fatiməyə Peyğəmbər deyir. Və minnə mən ləhu cənahə yətiru bihimə fil cənnə hey şaə və huvə Cəfər İbni Əmmi Əbik. Bəh, bəh, bəh. Bizdən də adam ki, Allah ona iki dənə qanad verdi. Cəfər Teyyar. Behişdə istədiyi səmtə o uçur. O Cəfərdir. O da sənin atavun əmsi oğludur. Bəh, bəh, indi fikir bəh. Vəllezi nəfsi biyədi. And olsun o kəsə ki, mənim canım onun əlindədir. Bəh, diqqət elə, onun günüdür bu gün. Peyğəmbərdir. Vəllezi nəfsi biyədi minna. Məhdi 12-ci imam. Hazihil ümmə və huvə vələdük. Fikir verdin. And olsun canım əlində olan Allaha. Bu ümmətin mehdisi bizdəndir. O sənin balondur. Fatımə-i Zəhra edir ya. İslamda elə bir dəyər şərəf yoxdur ki, sənə bağlılığı olmasın, ya Zəhra. Peyğəmbərin kəlamıdır, mənbəni də sizin üçün dedim, Qunduzi, əhl-i sünnət aləmi, yenab-ı öl məvəddə. Vaxtınızı çoxaldım, amma mövzu ki, zəngin mövzudur, həm də Allah sizdən razı olsun. Çox, bugünkü gündə çox, hələ mən qısa danışmışam, bir günə bunları çatdırmaq olmur. Amma bu gün doğrudan da, bugünün əhəmiyyəti, bugünün əzəməti, bugünün əzizliyi böyükdən böyükdür. Bizim ustadlarımız, alimlərimiz, dil xadimlərimiz, əxlaq ustadlarımız böyük zəhmətlər çəkiblər. Bunları yazıblar, tərcümə ediblər, xütbələr oxuyublar, möcüzələr danışıblar ki, bu fikirləri biz insanlara çatdırırıq. Ona görə də Allah Taala sabahki əziz günü ki, Mövlud, xanım Zəhranın Mövlududur, bütün müsəlmanlara mübarək eləsin inşallah. Gələcək günlərimizi xeyrə məbəddər eləsin. Boynumuzda haqq olanları qəriq rəhmət eləsin. Şər'i mətləb olanların şər'i mətləblərini bərabirdə və xeyr eləsin inşallah. Allah şəhidlərimizi qəriq rəhmət eləsin. Torpaqlarımızın uğrunda, müstəqilliyimizin uğrunda şəhid olan balalarımızı qəriq rəhmət eləsin inşallah. Allah bizi azdıran, çaşdıran bəlalarla imtihan eləməsin. Dinimizi, vətənimizi, xalqımızı, torpağımızı, bizi qoruyan əvvəl xüsus da əskər balalarımızı salamat eləsin inşallah. İslamın və Azərbaycanın bayrağını bütün bayraqlarda rüca eləsin inşallah. Cümə namazında iştirak edən möminlərimiz, Allah hamısınızı var eləsin inşallah. Şövqlə, zövqlə iştirak edirsiniz, məhəbbətlə iştirak edirsiniz. Cümə namazında iştirak edən möminlərimizin hamısını salamat eləsin inşallah. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad. Allahus-samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuvan ehad. 3 tane salavat zikredeyek peygamber zamanında inşallah. الحي القيوم ذو الجلال والإكرام وأتوب إليه.